antik fəlsəfəsi. Məlumdur ki, antik dövrdə Hindistan və Avropa arasında ara sıra kontaktlar mövcud idi. Təkcə ilə Makedonyalı İskəndərin bizim eradan əvvəl 327-ci ildə Hind yürüüşünü xatırlatmaq kifayətdir. Buna baxmayaraq, şərqin və qərbinin intellektual münasibətləri barədə çox az şey məlumdur. Yunanlar həqiqətən də şərqdən əhəmiyyətli impulslar almışlar, amma onların məhz hind tərkibini ayırıp göstərmək çətindir. Tamamilə mümkündür ki, farslar vasitəsilə alınmış hind təlimləri Yunanların orfik və pifaqorçu məktəblərinə müəyyən təsir göstərmişlər. Lakin bu tarixi fəlsəfi məsələ hələ ki mübahisəli məsələlərə aiddir. Bununla belə şübhəsizdir ki, antik dövrün sonundan başlayaraq və 18-ci əsərə kimi Avropanın və Hindistanın fəlsəfi və dini ənənələri bir-birindən asılı olmayaraq inkişaf etmişlər. Geniş Avropa auditoriyası Hind təlimləri ilə ilk dəfə olaraq romantizm dövründə tanış olmuşdur. Bizim Hind fəlsəfəsi barədə təsəvvürümüz Hindistanı hələ ki romantik münasibətlə əşralanmışdır. Bu xüsusən Alman filosofların Artur Şopenhauerin və Fridrix Nietzschenin əsərlərində görünür. Belə bir sual qarşıya qoymaq olar ki, Hind və Çin fəlsəfələri barədə danışmaq nə dərəcədə doğrudur? Fəlsəfə Yunan mənşəli sözdür və intellektual fəaliyyətin o növünü nəzərdə tutur ki, Bu qədim Yunanıstanda yaranmışdır. Hindistanda və ya Çində klassik Yunan fəlsəfəsinə uyğun bir fəaliyyət mövcud idimi? Mə? Məsələn, Hint düşüncərlərinin tarixində mifdən loqoza keçidin ayrılması üçün bir əsas vardımı? Belə suallara bir mənalı cavab tapmaq çətindir. Mümkündür ki, bu sualların qoyuluşu öz özlüyündə avrosentrik xarakter daşıyır. Elə buna görə də Hind təfəkkürünü Yunan fəlsəfəsindən götürülən meyarlar əsasında deyil, onun öz müqəddəmsərtlərindən çıxış edərək tədqiq etmək zəruridir. Amma belə güman etmək də ağlabatandır ki, bizim diqqətimizi özünə cəlb etməyə iddia edən və layiq olan problemlər həm Hind, həm də Çin fəlsəfəsində meydana gəlmişdir. Onu da əlavədə ki, biz bu ənənələrdə onların daxili məntiqini və bizə Yunan fəlsəfəsinin tarixini xatırladan diskussiyaları tapırıq. Bununla belə qeyd etmək lazımdır ki, Hind fəlsəfəsi Qərb fəlsəfəsində analoqu olmayan bir çox xüsusiyyətləri üzə çıxarır. Məsələn, bu xüsusiyyətlərdən biri odur ki, fəlsəfə və din arasında Qərbün qoyduğu dəqiq sərhəd Hind fəlsəfəsi üçün bir o qədər də xarakterik deyildir. Myth da logos, söz və iş arasındakı fərq Hindistanda Avropada olduğundan fərqli bir şəkildə qoyulmuşdur. Hinduistlərin əsas əsəri olan təqribən İsa Məsih va zamanında yazılan Bhagavad Gita-dan götürülmüş kiçik bir fraqment bu fərqi səciyyəvi bir qaydada ifadə edir və fəlsəfənin həyatın və dinin həddindən artıq kəskin remarkasiyası üçün faydalı bir dəqiqləşdirmə rolunda çıxış edir. İki yoqa fərqlidir. Cahil belə öyrədir. Amma bil ki, birnən ayıl olan ikisinin meyvəsini əldə edir. Çünki çulğaşmışdır. İvrakin yoqası və əməlin yoqası. Fəlsəfənin hind mədəniyyətində rolunu anlamaqdan ötürü, onun tarixi və dini müqəddəm şərtləri ilə tanış olmaq zəruridir. Bir sıra əsas məlumatlara göz gəzdirək. Bizim yeradan öncə 14-cü və 12-ci əsrlərdə Karpat və Ural arasında məskunlaşan etnik qruplar Hint hövzəsi ərazisinə daxil oldular. Bu yerlər indi Pakistanın bir hissəsidir. Onlar özlərini arilər, yəni nəcavətlilər adlandırdıqları üçün biz Hindistana ari hücumları barədə danışırıq. Bir zaman belə bir fikir geniş yayılmışdı ki, arilər yerli sakinlərdən, Dravidlərdən daha yüksək mədəniyyətə malik idilər. Lakin 20-ci əsrin 20-ci illərində Harappa sivilizasiyasının kəşfindən sonra bu fikrin doğru olmadığı aşkarlandı. Arillərin gəlişinə qədər də Harappa mədəniyyəti Hind təvzəsi boyu inkişaf etmiş bir şəhər mədəniyyəti olaraq mövcud idi. Əsrlər boyu davam edən asimilasiyanın əksinə olaraq Hind mədəniyyətini və ictimai həyatını səcəyləndirən əlamətlərdən biri Arilər və Dravidlər arasında konflikt idi. Bu konflikt həm də onun sayəsində yaranmışdır ki, kasta sistemi görünür gəlmə Arilər tərəfindən tətbiq olunmuşdur. Bir sıra məlumatlar mövcuddur ki, Ağdərili arilərlə qara dərili Dravidlər arasında fərqlə başlanğıcda mövcud idi. Sonradan Hindistanda 4 kasta yarandı. 3 kasta arı mənşəli idi. Brahmanlar və ya Veda kahinləri, hərbçilər, nəcibətli sənətçilər və əkinçilər. Aşağıda 4-cü kasta isə azad olmayan insanlardan ibarət idi. Bir müddət keçdikdən sonra müxtəlif etnik qrupların əhəmiyyətli dərəcədə bir inteqrasiyası baş verdi. Yeni xəstələr yaradıldı ki, buraya ayrı olmayanlarda daxil ola bilərdi. Hindistanda anoloji proseslər bizim günlərə qədər davam edir. Din ariləri birləşdirən bir qüvvə idi. O, öz yazılı ifadəsini qədim sanskrit mədəniyyətlərində tapmışdır. Bu mətnlər Vedalar adlanır. Vedalar qədim ayrı dünya görüşünü ifadə edirdi. Yunan, Skandinav və Slaviyam mifologiyalarında olduğu kimi Tanrılar burada da çox vaxt təbiət qüvvələrlə eyni səslənirdi. Bu dünya görüşü kosmosun və xaosun əbədi mübarizəsi ilə izaciyləndirirdi. Bu döyüşdə tanrıların qələbəsi heç də əbədi deyildir. Xaosa qarşı mübarizədə tanrılar insani dəstəyə də ehtiyac duyurdular. Qurbanların və düzgün olaraq yerinə yetirilən ritualların kosmik nizamının qorunub saxlanılmasına əhəmiyyətli töhfə verdiyi vurğulanır. Veda aları fəlsəfə adlandırmaq çətindir. Onlarla tanış olarkən biz nəsə bir mifik aləmə daxil oluruq. Əgər biz Hind mənəvin fəyatının mifdən loqosa keçidi barədə tanışsaydıq, onda onu Upanishadlara aid etməli olardıq. Upanishadlar mətnlərin yeni və daha anlaşılıqlı qrupudur. Upanishadlar veda dünya görüşünün tənqidi mənalandırılmasıdır. Mümkündür ki, onlar ayrı mədəniyyətinin bəzi cəhətlərinə qarşı protesti ifadə edirlər. Yeni tədqiqatlar da burada qeyri-ayrı ənənələrin təsirini üzə çıxarır. Upanishadlar yeni dini və metafizik bir təlimi bəyan edir. Lakin bu mürəkkəb məsələ əlbəttə ki, din tarixçilərinin də ötəsinə buraxılmalıdır. Bedalar əsasən himlərdən ibarət olduğu halda, Upanishadlarda arqumentlər üstünlük təşkil edir. Upanishad termini müdrikin öz şagirdlərini öyrətmə prosesi mənasını verir. Bu qədər keçdikdən sonra bu termin həm də bu prosesdə verilən məzmunu ifadə edən fəlsəfi mətn mənasını kəsb etdi. Beləliklə, Upanishadlar müəyyən mənada Platon dialoqlarına oxşadla bilər. Upanishadların mərkəzi mövzularından biri doğuluşun və ölümün əbədi halavrinası ideyasıdır. Bu ideyaya canlı varlıqların ölümdən sonra yenidən diriləcəyini güman edən təəlimin ruhun köçürülməsi, yəni reinkarnasiya təleminin əsasını qoymuşdur. Doğuluş və ölüm arasında əbədi olaraq yeniləşən sikl sansara adlanır. Məs belə bir siklda insanın ən dərin mahiyyəti, yəni atman yenidən və yenidən meydana çıxır. Şərl şunaqlıq ədəbiyyatında atmanın nə olduğu barədə geniş müzakirələr aparılır. Upanishadalardan bəzilərində güman olunur ki, atman dəyişməzdir. Substansial xarakter daşıyır və dərk edən məndən və ya egodan fərqlənir. Biz sonradan görəcəyik ki, Upanishadların buddist tənqiyi bu mübahisəli moment üzərində qurulmuşdur. Upanishadların daha bir mühüm iddiası atmanın və Brahmanın eyniləşdirilməsidir. Brahman sözünün adekvat tərcüməsini tapmaq çətindir. Mümkündür ki, onun mütləq, hər şeyi əhatə edən və ya ilahi kimi tərcümə etmək lazımdır. Bu halda, atmanın Brahma ilə eyniləşdirilməsi o mənanı verir ki, atman mütləqlə və ya ilahi ilə eyniləşdirilmişdir. Oxşar fikirlər Qərb mistisizmində də mövcuddur. Burada insan və ya onun ruhu tanrı ilə eyni ola bilər. Yəni unio mystica. Belə bir vəhdət həm Hind fəlsəfəsində Həm də Qərb mistisizmində aşılanan asketik həyat tərzinin nəzərdə tutur. Onun son orta əsrlərdə görkəmli nümayəndəsi Meister Eckhart idi. Upanishadların filosofları beləliklə dünyayı arxa çevirdilər. Onların məqsədi dünyadan asketik bir tərzdə qaçmaq oldu. Həqiqət onların nöqteyi-nəzərincə xarici də deyil, nə xarici mətndə, nə də təbiətdə deyil. O sənin öz daxilindədir. Sən özünü tapmağı öyrənməlisən. Mistikizm barədə çox şey öyrənmək olar, amma bu heç də mistik görüntüyə malik olmaq demək deyil. O yalnız sənin tərəfindən və sənin şəxsi səylərinin köməyi ilə yaradılır. Belə mistik müdriklik Hindistanda kahin silkinə, əsl Brahmanlara aid edilirdi. Atman və Brahman haqqında tezis belə şərh oluna bilər ki, Atman mütləqlə eynidir. Yalnız bu halda fərd ölümdən sonrakı yenidirsələşə qabil ola bilər. Hind fəlsəfəsinə uyğun olaraq insan sansaradan həyatın və ölümün halay vurması xilas olmalıdır. Bütün Hind fəlsəfəsi təcəssümün əbədi siklindən xilas, yəni mokşa yolunu axtarır. Bu müddə yalnız Upanishadlara deyil, buddist fəlsəfədə də aparıcı yer tutur. Bu sikldən xilas olmaya Hind fəlsəfəsinin nədan belə son dərəcə xüsusi əhəmiyyət verdiyini qısacə olaraq nəzərdən keçirək. Şübhəsiz ki, bu Karma barədə təlimdə öz ifadəsini tapan fəaliyyətin özünə məxsus anlaşılması ilə bağlı idi. Bu anlaşılmaya uyğun olaraq əməllərimiz bizim növbətə həyatımızda Brahman və ya Kartənkəli olaraq mövcud olacağımızı müəyyənləşdirir. Və bu, bu və ya digər dərəcədə fərəsiz olacaq milyonlarla imkandan yalnız ikisidir. Karma çox vaxt əsas anlayış kimi nəzərdən keçirilir. Bütün hind fəlsəfəsi onun ətrafında dövrən edir. Karma hərəkət, əməl mənasını verir. Təfəkkürün karmik adlandlanan üslubu fəlsəfənin eyni zamanda həm əxlaqi, həm də metafizik ölçülərini üzə çıxarır. Bunlar isə müasir qərb fəlsəfəsində adətən bir-birindən ayrı təqdim olunur. Bu onun sayəsində baş verir ki, karma həm reinkarnasiya, yenidən doğuluş inamı ilə, həm də əxlaqi səbəbiyyət inamı ilə sıx bağlıdır. Axiqı səbəbiyyət termini altında kosmosun ədalətlə sarınması anlaşılır. Biz elə bir dünyada yaşayırıq ki, hər bir kəs layiq olduğunu alır və həmçinin növbətə həyatda da uyğun imkanı əldə edir. Başqa sözlə, fəzilətli insanın perspektivləri yaxşıyə doğrudur, qəbahətli insanınki isə pisliyə. Dünyanın bütün noksanları və əzabları öz əməllərinin nəticəsidir. Lakin konkret kastaya mənsub olmaq insanın yaxşı və ya pis olduğunu müəyyənləşdirir. İnsanlar özlərinin əvvəlki həyatları müqabilində bu və ya digər kastaya məxsus olurlar. Beləliklə, Upanishadlar kasta sistemini də qanunləşdirir. Karma haqqında təsəvvür Avropa təfəkkürünə mütləq mənada yad deildir. O, xüsusən bir sıra atalar sözləri vasitəsilə də ifadə olunur. Məsələn, hər bir kəs Öz xoşbəxtliyinin dəmircisidir. Və yanə əkərsən onu da biçərsən. Lakin Avropa təfəkküründə Hind təfəkküründən fərqli olaraq əxlaqi səbəviyyət reinkarnasiya ilə əlaqələndirilmir. Reinkarnasiya ideyası spesifik Hind fenomenidir. Beləliklə, Hind fəlsəfəsində əxlaqi əməl halaya qoşulmuşdur. Yenidən doğulma, həyat, ölüm, yenidən doğulma, həyat, ölüm və yenidən doğulma. Rəenkarnasiya barədə təlim qərbdə, xüsusən yeni dövrdə yaranan bir çox şərhtə fərdin çoxlu həyatları və ya hətta onun əbədi həyatı barədə ideyalarını ifadə edəci kimi nəzərdən keçirilir. Məsələn, Nietzsche-nin bütün şeyləri əbədi təkrarı barədə Hind fəlsəfəsindən götürülmüş nəzəriyyəsinin varlığın pozitiv Xristian nəzəriyyəsinin alternativi kimi nəzərdən keçirilə bilər. Biz yəqin elə buna görə də reinkarnasi ideyasını müsbət qiymətləndirirək o ölümün qarşısında qorxunu aradan qaldırır və bizə yenidən və bir daha yenidən yeni bir qaydada yaşamaq, yəni faktiki olaraq həyatların sonsuz miqdarını yaşamaq imkanını verir. Lakin bu mülahizələr Hind dünyə görüşü ilə pis uzlaşır. Bu dünya görüş şəxsiyyəti karmik transformasiyalar zəncirində əridir. Doğrudan da Hind fəlsəfəsi üçün başlıca olan əməl arzu və etiras problemləridir. Reinkarnasiya barədə təlim iddia edir ki, bizim növbəti həyatda mövcud olma formamız bizim bu həyatdakı etiraslarımızı və meyllərimizi əksəttirəcəkdir. Burda tirtulla müqayisə yerinə düşərdi. Belə ki, tirtul öz yolunda qarşılaşdığı hər şeyi yeyir və həzm edir. Turtulun istəklərinə malik olan şəxs növbəti həyatda elə tirtul da olacaqdır. Turtul qərb mentalitetində getdikcə daha çox artan istehlak ehtirasını ifadə edir və bu ehtirasın obrazıdır. Buna görə də tırtıl olmamaq üçün onun uyğun əməllərdən və istəklərdən kənar gəzmək gərəkdir. Arzulardan azad olmaq və karmaya nəzarət etmək necə mümkündür? Hind fəlsəfəsinin mühüm mənbəyi olan Bhagavad Gita-dan kiçik bir fraqmentdə dayaq simvolu olaraq od qabıl edilir. Bizim əməllərimiz biləyin atəşi ilə çolğaşmalıdır. Bunu asketizm və yoqa yolu ilə nail olmaqlar. Karmadan yalnız bu qaydada azad olmaq istəyən şəxs son xilasa, yəni mokşaya nail ola bilər. Amma bu məqsəd bizim əksəriyyətimiz üçün əlçatmazdır. Biz həyatın və ölümün siklindən qopa bilmirik. Bizim mahiyyətimiz milyonlarla müxtəlif simalar şəklində təzədən doğulmaq riskinə məhkumdur. Buna baxmayaraq, bizim hamımız, əlbəttə ki, peyğəmbər ola bilməsək də Bu həyatı ən yaxşı bir tərzi ilə başlamaq üçün bizim hər birimiz üçün mövcuddur. Karmik fəlsəfəyə uyğun olaraq xeyir aməllər törədən və xeyri arzulayan kəs növbəti həyatda ən yaxşı bir varlıq olaraq doğulacaqdır və ya daha yüksək kastadır təmsil olunacaqdır. Beləliklə, karma haqqında təlim, reinkarnasiya ideyası və kasta sistemi hind fəlsəfəsinin əsasını təşkil edir. Əxlaq və sosial sistem bir-birlərini onun çərçivələri daxilində tamamlayırlar.